Salam dostlar, hər birinizi Illustratorun bugünkü dərsində xoş gördük. Bugün biz Illustrator dərsimizdə yenə giriş bir hissədən başlayacağıq. Çünki artıq dərslərimizdə müəyyən bir proqramımız var və proqramımızda olan hissə ilə davam edəcəyik. İlk növbədə mən dərslərimizə nəzər saldım və orada bu barədə danışmadığımı gördüm. Bu dərsimizdə ona baxacağıq. Illustratorda təzə bir pəncərə açan zaman bu formada qarşımızda bir hissə açılır və bu hissənin necə olduğuna baxaq və bu hissədə nələr olduğuna baxaq. İlk növbədə recent hissəsi var. Recent hissəsi bizim son istifadə elədiyimiz hansı formadan, hansı forumdan son dəfə istifadə eləmişik, hansı artboarddan son dəfə istifadə eləmişik bizə onlara göstərən hissədir. Saved hissəmiz var. Bizim bura save elədiyimiz hissələrə baxır. Mobil hissəsi isə bizim Illustratorda özünün tərkibində gələn hissələrdir ki, burada view all dediyimizə gələcək. Deməli, mobil nədir dostlar? Mobil hər hansı tutaq ki, bir mobil tətbiq etmə düzəldən zaman o hiss, onun bizə özünün template-i var ki, həmin template-in ölçülərini bizə təyin edir. Məsələn, iPhone 6 və 6S-in necə görünümü buradadır, iPhone 6 Plus-un görünümü buradadır, iPad Pro-nun görünümü buradadır və yaxud da Apple Watch 42 mm-dir, Apple Watch nə bilim, Nexus 7-dir. Bunların hər birinə burada yerləşib və əgər sizin axtardığınız burada deyilsə artıq, siz gəlib buradan ölçülərini özünüz yazıb təyin eləməlisiniz. Yox, əgər burada varsa, buradan birbaşa seçib, onu təyin edib və gedib onu dizayn eləməyə başlaya bilərsiniz. Mobil hissəsindən sonra burada web hissəsi var. Web hissəsində də gördüyünüz kimi fərqli-fərqli ekran növləri yerləşir burada. Ekran növlərindən birincisi common-dur. Yəni, bu common hissəsi ümumi deməkdir. Ümumi digər çox ekranlara uyğun gələn hissədir və çox zaman web dizayn zamanı bundan istifadə olunur. 1066x768 ölçüləri Web large hissəsi var 1920x1080 piksellik, web hissəsi var 1280x1024 piksellik və bu davam edir bu formada. Bunlardan istifadə edə bilərsiniz, hansı sizə lazımdırsa və yaxud da common-u seçdikdən sonra gəlib burada və yaxud hansı birini seçdikdən sonra fərqi yoxdur. Gəlib buradan ölçülərinizi özünüz dəyişib, özünüzə uyğun bir ölçülərdə qura bilərsiniz. Növbəti hissəmiz print hissəsidir. Print hissəsində də çapa getmək üçün, yəni çapa göndərmək üçün olan yerlər var və burada template-lərimiz var. Letter, A4, Legal, nə bilim, Tabloid, A3, B4, B5, yəni bunlar hər biri vərəq ölçüləridir. A4 tanıyırsınız yəqin ki, A4 vərəqin ölçüsüdür və həmin vərəqin ölçülərində burada hissə açılır və bunu çapa getmək üçün hissələri fərqlənir. Deməli dostlar, web və çap arasında hansı fərqlərin olduğunu mən sizə indi deyəcəm. Deməli, birinci bunlara baxaq qutaraq, film and video hissəsi var. Burada hər hansı videolarınız üçün, hər hansı bir dizayn hazırlayırsınızsa, buradan həmin onu seçərək, onun ölçülərinə uyğun formada bunu yerləşdirə bilərsiniz və art və illüstrasiya hissəsi var. Buradan da həmin onları seçib işləyə bilərsiniz. Deməli dostlar, bunların burada ayrılmaqlarının səbəbi nələrdir? Məsələn, siz hər hansı bir mobil tətbiq etmə və yaxud da bir web dizayn hazırlayırsınızsa, o zaman sizin burada color hissəsi var. Advanced option-a gəldiyimizdə gördüyünüz kimi bizim burada color modumuz RGB color-dır. Yəni, hal-hazırda mobil tətbiq etmə hazırlayırıqsa, deməli biz 100% RGB rənglərdən istifadə eləməliyik. Bu rənglər hansılardır? Red, green, blue-dur. Bütün elektron sistemlərdə, elektron ekranlarda həmişə red, green və blue-dan, yəni RGB rəng tonlarına istifadə olunduğuna görə siz də hər hansı bir ekranda görünəcək bir şey üçün dizayn hazırlayırsınızsa, deməli sizin dizaynınız rəng modu RGB color olmalıdır mütləq. Yox, əgər siz hər hansı bir şeyi çap üçün hazırlayırsınızsa, həmin çapın rəng kodu olmalıdır. CMYK deyirlər, türklər, onlar kimi deyəcəm mən də CMYK rəng modu olmalıdır. Bu nə deməkdir? Yəni, bunun açılışı nədir? Cyan, magenta, yellow, bir də black hissəsidir. Yəni, bu 4 rəngin birləşməsindən əmələ gələn rəngdir bu. Hansı ki, bu çap hissələrində, çap yerlərində istifadə olunur. Çap yerlərində istifadə olunur və printerlər bu 4 rəngin birləşməsindən əmələ gələn rənglərdən istifadə edərək sizin üçün çap materiallarını hazırlayırlar. Deməli, nəyi öyrəndik bu gün dərsimizdə? Illustratorda hər hansı bir hissə yaradan zaman ilk növbədə biz bilməliyik ki, bizim hazırladığımız material hər hansı bir ekranda istifadə olunacaqmı, yoxsa hər hansı bir yerdə, necə deyək, məsəl üçün, hər hansı bir yerdə çap üçün istifadə olunacaqmı? İlk növbədə bunları bildikdən sonra biz burada çap eləyəcəyimiz şeyin ölçüsünü sonradan təyin edirik, ölçünü təyin edirik, sonra rəng modlarını təyin edirik, elektron bir yerdədirsə RGB, yox çap olunacaq bir yerdədirsə
CMYK olaraq təyin edildikdən sonra onu artboardumuzu yaradırıq və çap üçün dizaynımızı hazırlamağa başlayırıq. İlk növbədə bunları eləməyi unutmayın. Ümid edirəm ki, sizin üçün yararlı oldu dostlar. İzlədiyiniz üçün çox sağ olun. Gələcək videolarımızda görüşək.